Od ürəkli, od nəfəsli diyarın övladlarıyıq biz. Qanımızda şücayət, rəşadət axır. Biz var olduqca bu vətənə heç bir yağı yan gözlə baxa bilməz. Hər an canımız sənə sipər olsun. Can Azərbaycan. Əkbərov Akif Abbasoğlu 2 fevral 1952-ci ildə Cəbrayıl rayonunun Balyan kəndində anadan olub. Orta təhsilini Beyləqanda alıb. Hərbi xidmətin ardından Beyləqan rayon daxili işlər şöbəsində polis nəfəri kimi fəaliyyətə başlayıb. 1991-ci il avqust ayının 5-də şöbənin bir neçə əməkdaşı Kəlbəcər rayonunun Sarıyer yaylağındakı mülki şəxslərin təhlükəsizliyini təmin etmək üçün ezam olunur. Onların sırasında Akif Əkbərov da var idi. Erməni quldurları yaylağa tez-tez basqın etdiyindən onlar daima ayıq-sayıq idilər. Növbəti cümlardan birində polis işçiləri əhalini qorumaq üçün döyüşə girməli olur. Akif döyüşdə düşmənə göz açmağa imkan vermir. Düşmənin xeyli canlı qüvvəsi məhv edilir. Amma qəfil açılan namərd gülləsi Akifdən yan keçmir. O qəhrəmancasına həlak olur. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Əkbərov Akif Abbasoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Beyləqan rayonundakı küçələrdən biri şəhidin adını daşıyır.